Prezident İlham Əliyev dekabrın 7-sində Qırğız Respublikasının Nazirlər Kabineti sədrinin müavini Bakıt Torabayevin rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Prezident İlham Əliyev Bakıda Azərbaycan Respublikası ilə Qırğız Respublikası arasında iqtisadi və humanitar sahələrdə əməkdaşlıq üzrə birgə hökumətlərarası komissiyanın iclasının keçiriləcəyini və onun gündəliyinin zəngin olduğunu deyərək, bunu ölkələrimiz arasında sıx qarşılıqlı fəaliyyətin göstəricisi kimi qiymətləndirdi. Son illərdə ikitərəfli münasibətlərimizin sürətlə inkişaf etdiyini vurğulayan dövlətimizin başçısı bu məsələdə yüksək səviyyəli qarşılıqlı səfərlərin roluna toxundu. Qarabağın və Şərqi Zəngəzurun bərpasına Qırğızstan tərəfindən göstərilən dəstəyi vurğulayan Prezident İlham Əliyev Ağdam rayonunda Ayköl Manas adına Xıdırlı kənd tam orta məktəbinin binasının inşasına görə Prezident Sadır Japarova və Qırğız xalqına bir daha təşəkkür etdi. Azərbaycan Prezidenti Qırğızstanın dövlət başçısı tərəfindən hədiyyə olaraq 200 yaxın işğaldan azad edilmiş ərazilərimizə göndərilməsini də dostluq münasibətlərimizin təzahürü olduğunu dedim. Dövlətimizin başçısı Bakıda görkəmli Qırğız yazıçısı Çingiz Aytmatovun abidəsinin, Bişkekdə Qırğızistan-Azərbaycan Dostluq Parkının və Heydər Əliyev adına 20 saylı məktəb-gimnaziya təhsil-tərbiyə kompleksinin açılışlarını məmnunluqla xatırladı. İnvestisiya layihələrinə toxunan Prezident İlham Əliyev Azərbaycanla Qırğızistan arasında Sıqqul gölünün sahilinə mehmanxananın tikintisi üzrə imzalanmış sazişi də vurğuladı. Siyasi qarşılıqlı fəaliyyətin gündəliyinin çox geniş olduğunu deyən Prezident İlham Əliyev hər iki dövlət başçısının qərarı ilə yaradılan Azərbaycan-Qırğızistan Birgə İnvestisiya Fondu tərəfindən artıq ilk layihələrin maliyyələşdirilməsinə başlanıldığını, bir neçə layihənin isə maliyyələşmə mərhələsində olduğunu qeyd etdi. Dövlətimizin başçısı vurğuladı ki, fondun kapitalının formalaşması üçün ölkəmiz maliyyə vəsaiti ayırıb və layihələrin sayının artacağı təqdirdə Azərbaycan tərəfindən əlavə vəsait ayrılacaq. Prezident İlham Əliyev Qırğızıstanın Azərbaycanın Mərkəzi Asiya ölkələri ilə əməkdaşlıq formatına qoşulmasına dəstək verən ilk dövlətlərdən biri olduğunu deyərək, bunun əlaqələrimizin qardaşlıq xarakteri daşımasının təcəssümü olduğunu vurğuladı. Ölkəmizin Mərkəzi Asiya dövlət başçılarının məşvərət görüşünün tam hüquqlu iştirakçısı olduğunu qeyd edən dövlətimizin başçısı buna görə Qırğızistana və digər ölkələrə minnətdarlığını bildirərək vurğuladı ki, bu Mərkəzi Asiya ölkələri ilə Cənubi Qafqaz regionunu daha sıx bağlayacaq. Hər iki istiqamətdə fasiləsiz və sabit yük daşımanın təmin edilməsində, xalqlarımız arasında qardaşlıq əlaqələrinin daha da möhkəmlənməsində öz rolunu oynayacaq. Qəbula görə nümayəndə heyətinin adından minnətdarlıq edən Bakıt Torabayev ilk növbədə Qırğız Respublikasının prezidenti Sadır Japarovun salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Sadır Japarova çatdırmağı xahiş etdi. Qonaq qeyd etdi ki, ümumi tarixi köklərə, əsrlər boyu mövcud olan dostluğa əsaslanan ikitərəfli əlaqələrimiz Azərbaycan və Qırğızistan prezidentlərinin siyasi iradəsi nəticəsində strateji tərəfdaşlığın ən yüksək səviyyəsinə qalxıb. Qırğız Respublikasının Nazirlər Kabineti sədrinin müavini Bakı ilə Bişkek arasında birbaşa hava əlaqəsinin olmasının önəminə toxunaraq, gələcəkdə bu istiqamətdə reyslərin sayının artırılmasının əhəmiyyətini vurğuladı. Bakıt Torabayev Qırğızistanda Azərbaycan prezidentinin səfərini səbirsizliklə gözlədiklərini dedi. Söhbət zamanı energetika, nəqliyyat, qarşılıqlı investisiya qoyuluşu, humanitar, təhsil, kənd təsərrüfatı və qarşılıqlı maraq doğuran digər sahələrdə əməkdaşlığın perspektivləri ilə bağlı məsələlər müzakirə olundu.